bilirəm, nömrəmi açıram. Ona görə ki, qardaş, indi nömrə oğruları peyda olubdur. Maşın nömrəsi camaq saxlayır, gəlib görür ki, maşın nömrəsi yoxdur. Oğruyub aparıblar. Ona görə də mən bunu qarşısını almaqdan ötəriyim. Evə gedəndə, axşam, nəm şəhərdə bir yerdə kimlənsə dost tanışla görüşəndə maşınımın nömrəsini sökürəm, qoyuram maşının bagajına, sonra da gəlib taxdı yerinə, çıx gedirəm işimin dalınca. Bu günlərin, dünən 2-3 gündür Nərmanovda, Yasamalda nömrələri çıxardıb, oğruyurlar. Sonra deyirlər ki, nömrə aktivdir, protokol tərtib edirlər, camada cərimə yazırlar. Ona görə də mən bu nömrə oğrulanlara qarşı bu cür mübarizəli görürəm, qardaş. Sürücülərdən də xahiş edirəm, bax, hələ bunu söhdüyüm, gəl arxaya gəl. Arxaya gəl. Bax, bu nömrəni sökmüşəm, qardaş. Bax, bunu da bu şəkildə edirəm. Bax, bu mənim maşınımın nömrəsi. Sökürəm, qardaş, sökürəm. Qoyuram maşının arasına, bagajına. Bunlara başqa öhdü yoxdur, qardaş. Yəni, bunlar düzələn deyil. Kim deyir ki, düzələcələr, nəyəcələr? Yəqin dövlət büdcəsi boşalıqdır. İndi variantı nömrə söyməkdə görürlər. Biz də ona kozur verməyək. Hara getdik, nömrəmizi sökürük, qoyuruq bagaja. Ondan sonra çıxıb gedib işimizi gördük. Hörmətli sürücülər, gəlib görürsünüz ki, nömrəmiz yoxdur. Gedirsiniz o polis bölməsi, bu idarə, 102-yə zəng elə, əsəblərimiz, problemlərimiz, zamanımız gedir. Ondan sonra atvorkanı götürürsünüz, atvorka, yəni açan. 5 dəqiqə nömrəmizi sökürüz, qoyursunuz maşınızın arxasına, maşınızı bağlayıb, gedirsiniz işinizi görməyə. Məndən bu qədər.